vaxtınız xeyir olsun. Günün səsi bitdi və havadan xəbərdar olmaq istəyənlər, Aban ayının 3-ünə olan Azərbaycan ərazisinin hava məlumatı ilə tanış ola bilərlər. Abanın 3-ündə havanın əsasən bulutlu olacağı gözlənilir. Cənub küləyi əsəcək. İndi isə ayrı-ayrı bölgələrimizin hərarət dərəcələri ilə tanış olaq. İlk öncə Zəngan və Həmədan bölgəsinə nəzər salaq. Burada havanın hərarəti enəcək, temperatur müsbət 17-5 dərəcə olacaq. Qədim Urmu bölgəsinə baxaq. Urmu ərazisində hərarətin müsbət 19-5 dərəcə olacağı ehtimal olunur. Təbriz bölgəsi. Bu bölgədə havanın hərarəti müsbət 18-8 dərəcə arasında dəyişəcək. Ərdəbil ərazisində digər bölgələr kimi sərin hava kütlələri üstünlük təşkil edəcək. Gün ərzində müsbət 10-5 dərəcə temperatur olacaq. Gəlib çatdıq bütöv Azərbaycanın müstəqil bölgələrinə. Naxçıvan ərazisində müsbət 19-6 dərəcə, Dağlıq Qarabağ bölgəsində isə müsbət 7-5 dərəcə hərarət olacaq. Mərkəzi rayonlarda müsbət 16-11 dərəcə, Güney ərazisində müsbət 17-14, Quzey ərazisində isə müsbət 13-5 dərəcə istilik gözlənilir. Paytaxt Bakı və Abşeron yarımadasında bulutlu hava müşahidə olunacaq. Quzey küləyi əsəcək. Atmosfer təzyiqi 761 mm civə sütunun rütubətliliyi isə 65% olacaq. Havanın hərarəti isə müsbət 19-13 dərəcə arasında dəyişəcək. Günas TV ilə qalın. Hələlik!